7 saniye gaga cimvur şehirde anır. 5 tane cimvur maltan. Gitti. Allah Allah bas çizir arkadaşa bunu çizir. Yardım ziyaret falan var arkadaşa durma ama arkadaşa bay aşına. Çattırdı. Salam Alice Pro TV izleyicileri. Bu günleri size challenge hazırlamışıq. Challenge'ın adı 7 saniyədir. 7 saniyə bir-birimizə, mənim qardaşım Ələkbərlə bir-birimizə tapşırıq verəcəyik və tapşırığı yerinə yetirməyən çırpma yiyəcək, elə deyəyin. Başlamağın qoy, mən şokolad yiyək. Çırpma yiyək. Başlamağın elə mən qoy qardaşım, böyük qardaşım eləsin. Getdik. Sen tapşırığını de, ben de çalışım yerine getireyim. Benim ilk tapşırığım, sana vereceğim sual. Burada şkafın üstünde olan şekillerin hamısını 7 saniye öpmelisin. Ay, sen saniye. 1, 2, 3, 4, 5, 6, 7. Yandı. Biri kaldı. Biri kaldı. Hala şkafın içinde de var idi. Sen özde orada Ələsgənin altında şekil var idi, sonra öpmədi. Sen de, yaxşı uduzdum. İndi mən sən şakalat verirəm, yiyir. Çıxma, olmaz başka bir zaman verir. Gel, bir dənəsin. Ay. Sıfırda. Yaxşı. 7 saniyə Ələkbər. Bak bunu oxumalısan. Bunu 2 rəqəminə qədər. Bir, ocağı qıcıqlandırma, qıcıqlandırsan da qıcıqlandırmayacaq, qıcıqlandıracaq, qıcıqlandırmasan da qıcıqlandıracaq. Ay axır çərşənbə axşamı gəlmişəm, sənin də çərşənbəmə, çərşənbə sənin də çərşənbə sənin. Bunu nə yazmışdı o cümlə? Başa da düşmədim. Aslayda, biraz yola gedər ondan. 7 saniyə mən 8 dənə heyvan səsi çıxar. Toyuq. 7 saniyə 5 dənə heyvan səsi çıxardasan, mən dediyim heyvan səsləri. 1, 2, 3, başladıq. Horus, eşşək. Qapı, yox. Yox. Son səs çıxardı. Eşşət deyil bu. Qaqa. 7 saniyə qaqa. Bu suya mürəbbəni qatmalısan. Suyu da dibine kimi içmelisin. Vaxt getdi. Şurada. Çatdırmadı. Çatdırmadı 10 saniye. Yox, ben evdim bir ben təmiz qatmalıyam da ona göre oldu. Vay. Sumuz əlim. Hele yok. Ya birini vurmuştu da kişi. 7 saniye bana anekdot danışmalısın ki ben gülüm. Ertemeli bir tane dostum dinlemezdi. Hazırsan. He. Başladık. Dedim elime. Stan. Dedim stan varam. Dedim stan azal. Stop. Gülmedi. 7 saniyə qaqa cimvur şehirdə anır. 5 dənə cimvur malsan. Getdi. Allah Allah bas getir arkadaşa bunu getir. Yardım ziyaret falan var arkadaşa durma ama arkadaşa bay aşına. Çattırdı. Ben vurmayacağım da. Yok hiç ne vurmalım. Öyle dedim ben vuracağım ona göre tez. İndi vereceğim sualda ise sen özün fenevezi elin üstüne darak olacak. Fin səs çıxarda əlin də daraq kimi saçı darayacaqsan. Amma saçın düzələcəyə yaxşı olacaq. Tez tez adıraq dedi. Əlim şeydir. Düzələndə mi? Saçdır, mən özümdə fin səsini çıxartmalıyam. Yani əlin, əlin daraqdır, saçın saçdır. Ha? Bir anəndə fin kimi. Başladıq. Şop. Ha. 6 saniyə. Yox, alındı. Qaqa, 7 saniyəyə bax bu cümləni tərsini oxumalısan. 7 vaxt. Nəsil yerisən, emiridişdir. Can! Niyə ancaq yanmamırsan? Bir dəfə də üstündən vurur. Bura saç azdır, ona görə qəsdən. Keçirin növbət tapşırığa. Sonuncu tapşırığımdır mənim.
5 dəfə oturub duracaqsan, səslər çıxartmalısın. 7 saniyə. 7 1 2 3 başla. Va! Oh! Yaha! Vay, stop. 7.24'de. 6'ydı, özürüm ben gördüm. Şimdi benim de son tapşırığımdı, bundan da yekunlaştıraq. 7 saniye bu şehirde diskin tapmalısın. Neyi? Bu şehirde diskin. Vay vay vay. Burada var mı alıyorum? He. Taptığın. Tabii yok burada. Sen itirmişim. Tapa bilmirəm. Bil ki qəlbimdəsən. Vay. Nəsən yəni? 26. Tapdım, yox, tapmadım, yox. Uduzdum. Şurada tapdım. Nəsən yəni? 44. Uy, to. 44 deyidi, 46. Nəsən çıxmanı yəni? Bundan da bizim challenge'imiz sona geldi, çatdı və izlədiyinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın, like qoyun, izləyin, dostlarınıza, tanışlarınıza yayın bu kanalı. Belə, komentdə öz fikrinizi bildirərsiniz. Başdan, Pepsi içirsən? Mən nə? Pepsi içirsən? Pis söz bak şöyle. Pepsi içirsen. Pepsi istiyorsa. İçirsen. İçirsen. Ha. Pepsi istiyorsa. Ha, yaxşısan. Qatar səsi. Qatıq qaradır. Başka. Aynen yok.